Cəmiyyətdə şəhid, qəzi adından sui-istifadə halları artır. Son günlər sosial şəbəkələrdə Gədəbəyən çoban kənd sakini, vətən müharibəsi şəhidinin atası Əvəzəliyevin sahibkar Səfər Məmmədov tərəfindən ona evin tikilməsi təşəbbüsünə icra başçısının maneçilik törətməsi barədə video müraciət yayılıb. Bu məsələdən sonra o icra başçısı tərəfindən qəbul edilib. Qəbulda sahibkar Səfər Məmmədov da iştirak edib. Söhbətdən məlum olub ki, Səfər Məmmədov evin tikintisini və sayçı çarşımaclığı və həmin ərazinin başqa şəxsə məxsus pay torbağı olması səbəbindən dayandırıb. Bundan başqa Əvəzəliyevin əksər vaxtlarda sərhoş vəziyyətdə olması, onu və ustaları təhqir etdiyini deyib. Kəndliləri də onu sağlam həyat tərzi keçirən biri kimi xarakterizə etməyib. İndi şəhid övladının adından sui-istifadə edən bu şəxs uzun müddət Rusiyada yaşayıb və ailəsi ilə əlaqə saxlamayıb. Övladı şəhid olduqdan sonra isə yoldaşı və qızını evdən qovub. Hətta sərhoş vəziyyətdə kəndlinə Birinci Qarabağ müharibəsi şəhidinin oğluna bıçaqla xəsarətlər yetirib. Rayon polis şöbəsində onun barəsində araşdırma aparılıb, lakin imtiyazlı şəxs olduğu üçün polis ona xəbərdarlıq etməklə kifayətlənib. Lakin bütün bunlara baxmayaraq Əvəzəliyevə icra hakimiyyətində mənzil növbəsində durmaq, ev tikintisi üçün Əmək və əhalinin sosial müdafiəsi nazirliyinə məktub göndərilməsi barədə məlumatlandırılıb, ona müvəqqəti olaraq evində təmir işlərinin aparılacağı deyilib. Yaşayış fondu tərəfindən yaşayış evinin tikintisi məqsədi ilə Əvəzəliyə 15000 manat pul vəsaiti verilib. Hazırda da rayon icra hakimiyyəti tərəfindən onun evinə gedən 300 metr uzunluğunda avtomobil yolunda təmir aparılır. Müqəddəs dəyərləri saxta şoulara alət etmək istəyi isə sadəcə təəssüf yaradır.